tehlike yarattı. Yani kardeş ne tehlike yarattı? Ben dayanmıştım, sen geldin de kardeş şimdi reisi düşürdün ha. Dayanmıştınız. Yani bu yalan ifade verirsiniz. Ha, indi internette bakarsınız polislerdeki tekrar danışacaklar. Sosial şəbəkələrdə Bakıda AA seriyalı avtomobilin yol hərəkəti qaydalarını pozmasını əks etdirən görüntülər yayılıb. Görüntülərdən avtomobilin sürücüsünün yolun əks hərəkət zolağına çıxaraq nəqliyyat vasitəsini dayandırması və digər hərəkət iştirakçılarının hərəkətinə mane yaratması bəlli olub. Mitsubishi markalı 02 AA 205 dövlət qeydiyyat nişanlı avtomobilin sürücüsü ona irad bildirən digər sürücüyə "Rəisi düşürürdüm, nə problem var ki?" deyərək cavab verib. Daxil İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Rövşən Tağıyev Qafqaz İnfo'ya bildirib ki, artıq həmin sürücünün kimliyi müəyyən edilib. Paytaxt ərazisində yol hərəkəti qayda pozuntusu törədən Mitsubishi markalı 02 AA 205 dövlət qeydiyyat nişanlı avtomobilin sürücüsü İnzibati Xətalar Məcəlləsinin 327.2-ci maddəsi ilə inzibati məsuliyyətə cəlb edilib. Bir daha hər kəsi qaydalara riayət etməyə çağırırıq. Qeyd edək ki, 327.2-ci maddəyə əsasən sürücü 80 manat məbləğində cərimə edilir.